fırsat işte Ateşi Şahı Eğir Kanuni Orcuzuna Çorbağlı Evi Sökü. Kanalımıza müraciət edən ikinci qrup Əlil Elxan Əhmədov deyir ki, 28 avqust 2019-cu ildə Gəncədə polis zabitı işləyən yeznəsi Atakişev Şahin ona vəsiyyət edilməyən iki otaqlı evi qeyri-qanuni şəkildə söküb. Bununla bağlı Elxan Əhmədov aidiyyatı qurumlara müraciət etsə də onun işinə düzgün baxılmayıb. Şikayətçi aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Əhmədov Elxan ikinci qrup Əlil. Oğlum birinci qrup Əlil'dir. Avqustun 28-də 2019-cu ildə Gəncədə Atakişev Şahin, Gəncədə polis zabiti işləyən, Atakişev Şahin qeyri qanuni orcuzuna atamın ona vəsiyyət eləmədiyi iki otaqlı evi söküb. Bu barədə yüzkədə xəbərdarlıq eləmişəm. Daxili İşlər Nazirliyinə də xəbərdarlıq yazılı sürətlə xəbərdarlıq eləmişəm. Baş prokurora da xəbərdarlıq eləmişəm. Ailə Uşaq Komitəsinə də müraciət eləmişəm. Hamısına da yazılı sürətlə. Fövqəladə Hallar Nazirliyinə müraciət eləmişəm. Hamısına. Bakı Şəhər Azərbaycan Respublikası Baş İcra Hakimiyyətinə də müraciət eləmişəm yazılı sürətlə. Ancaq işə baxılmayıb. Əksinə bizə gətirib İcra Hakimindən bizə kağız göndəriblər ki, güya ki işə baxılmıyor. Düz nətərdir? Baxın, bunu hamısına göndərmişəm. Daxil İşlər Nazirliyinə, Vilayət Eyvazov cənablarına, hamısına göndərmişəm. Amma Nərmanov rayon icra hakimindən mənə, fövqəladə hallardan da, icra hakimindən mənə kağız bildiriş gəlib ki, son dövrlərdə bu ünvanda işli getmir. Müəllimimiz bildirir ki, əməkdaşlar tərəfindən yerində baxış zamanı yaşadığınız ünvanda son dövrlərə tikinti işləri müşahidə edilməmişdir. Güya ki, mənim Şahinlə, Atakişev Şahinlə, Yezinimlə mübahisəm olub.